Müdafiye Nazirliği Azərbaycan Silahlı Qüvvələrinin güya bugün ateşkəs rejimini pozması nəticəsində erməni işğalçı kontingentinin hərbi qulluqçusu Vaçaqanoviç Kirakasyanın yaralanması barədə erməni kiminin yaydığı məlumatları qətiyyətlə təksib edib. Azərbaycan ordusu Qarabağda ateşin dayandırılması barədə 2020-ci il 10 noyabrda əldə olunmuş üç tərəfli razılaşmaya qəti şəkildə əməl edir. Azərbaycan ordusu tərəfindən ateşkəsin pozulması halı baş verməyib deyə Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəisi Polkovnik Vaqif Dərgahlı bildirib.